Azərbaycan Prezidenti İlham Əliyev Belarus Prezidenti Aleksandr Lukaşenkonu qarşıladı. Qaravul Farağat, sağdan qarşılamaq üçün. Qarava! Al! Fəxri Qaravul dəstəsinin rəisi Belarus Prezidentinə raport verdi. Cənab Belarus Respublikasının Prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülüb. Qaravul rəisi Polkovnik Leytenant Quliyev. Belarus Respublikasının və Azərbaycan Respublikasının dövlət himləri səsləndirildi. Azərbaycan nümayəndə heyəti Belarus prezidentinə, Belarus nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olundu. Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında Azərbaycan Prezidenti İlham Əliyevin və Belarus Prezidenti Aleksandr Lukaşenkonun qarşısından keçdi. Dövlət başçıları rəsmi foto çəkdirdilər.